Düzdümün dermoid kistası ən çox qadınlara nisbətən kişilərdə müşahidə olunur. Tük dönməsi də deyilir el arasında. Tükün soğanağında baş verən iltihabı proses olur. Bəzi alimlərimiz deyir ki, tük tərsinə bitir, yenidən dəriyə batır, onun soğanağında iltihab yaranır. Bunların hansı dəqiq doğru olduğu tam bəlli deyildir. Tük soğanağında iltihab yaranır. Xəstədə nə kimi şikayətlər olur? Düzdüm nahiyəsində, onurğa sütunun aşağı hissəsində olan bir yerdə ağrı, şişkinlik, qızartı, temperaturanın qalxması, yerli hiperemiya dediyimiz qızartı əlamətləri meydana çıxır və xəstədə ümumi zəiflik, ağrı və hərarətin qalxması müşahidə olunur. Buna görə həkimlərə müraciət olunur. Gözlə görünüb diaqnostikası rahat qoyulan bir üsuldur. İlkin dönəmlərdə əgər kiçicik bir prosesdirsə, müxtəlif antibakteriyal müalicə ilə tamamilə gedə bilər. Yox, əgər dərinləşmiş bir prosesdirsə, hətta öz təcrübəmə əsasən düzdüm sümüyün tamamilə üstünə yayılmış iltihabı prosesdirsə, onda cərrahi əməliyyat təyin olunur. Əməliyyatlar ilkin dönəmlərdə xəstə müraciət edərsə, lazerlə əməliyyat olunur və xəstə həmən gün axşam evə buraxılır. Yox, daha gecikmiş proseslərdirsə, tamamilə həmən sist çıxarılır, ətraf sağlam toxumalarla bərabər. Adətən təcrübəmə əsasən açıq qoyulur yara və sonradan həmən yara bərpa olunur zamanla.